Azərbaycan Respublikasının Dövlət Statistika Komitəsində statistikanın inkişaf perspektivləri, beynəlxalq layihələrin rolu mövzusunda 3-cü Beynəlxalq Statistika Forumunun iştirakçıları ilə görüş keçirilib. Görüş çərçivəsində Azərbaycan Respublikasının Dövlət Statistika Komitəsi ilə Tacikistan Respublikasının prezidenti yanında Statistika Agentliyi arasında statistika sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumu imzalanıb. Memorandum Dövlət Statistika Komitəsinin sədri Tahir Budaqov, Tacikistan Respublikasının prezidenti yanında Statistika Agentliyinin direktoru Cəmşid Nurməxmədzadə imzalayıblar. Memorandumdan irəli gələn vəzifələrin icra olunmasının səmərəli nəticələrin verəcəyinə, statistika sahəsində əməkdaşlığın təşviq və inkişaf etdirilməsi, beynəlxalq səviyyədə müqayisə edilə bilən və hər iki ölkənin sosial-iqtisadi vəziyyətini əks etdirən statistik məlumatların mübadiləsinin genişləndirilməsi və iki ölkənin statistik qurumları arasında qarşılıqlı əlaqələrin möhkəmləndirilməsinə xidmət edəcəyini əminliklə ifadə olunub. Ziya Hikmətoğlu, Rəsul İsayev, Səs TV xəbər.